demək aprel ayında bir kampaniya başlandı ki, güya ki deməli saziş imzalanırmış may ayında, hər şey əldən getdi filan. Halbuki mən diplomatlarla əlaqədəyim, Brüssellə əlaqədəyim, rabitədəyik və orada da bizə deyirdilər ki, nə saziş? Hanı saziş? Kim onu hazırlayıb? Hardadır? Heç nə yoxdur. Sonra məlum oldu. Mən sizə deyim, məlum oldu ki, nəyə görə Real partiyasına qarşı aprel ayında bu cürə çirkin kampaniya başlanılmışdı. Aprelin 1-də Avropa Məhkəməsində mən İlham Əliyev rejiminə çox üzərində çox böyük qələbə qazandım. Amma bunu bilmirdim. İlham Əliyev özü bilirdi. Çünki onlar hökumətdir, onlar üstün mövqedədilər. 17 hakimin verdiyi, 16 üstəgəl plus Azərbaycan hakiminin verdiyi qərarı o hakimlərdən və bəzi aparat işçilərindən, katiblik işçilərindən başqa heç kim bilməməli idi. Əslində. Amma dövlətlər həmişə bir az üstün vəziyyətdədirlər və İlham Əliyev artıq aprelin əvvəlində çox güman ki, bilirdi ki, o Avropa Məhkəməsində bizə məğlub oldu. Və ona görə də mən düşünürəm ki, bizə qarşı bax belə hakimiyyətə satıldılar filan çirkin kampaniyanı özləri, bu hakimiyyət özü başlatdırdı. Ona görə ki, onlar bilirdilər ki, biz onlar üzərində möhtəşəm məhkəmə qələbəsi qazandıq. Portuqaliyadan, Finlandiyadan, Rusiyadan, İsveçdən, İsveçrədən gedin mətbuatın hamısını açın. Hər yerdə bu saat 46.4-cü maddədə Avropa Məhkəməsinin İlqarın işi ilə bağlı misli görülməyən qərar haqqında yazır. Yəni, bu çox tarixi, nəhəng bir qələbədir. İlham Əliyev bunu gördü, bilirdi və ona görə də bizə qarşı aprel ayında güya ki, hakimiyyətə satılıblar kimi çox iyrənc, çox çirkin kampaniya başlandı. Sonda məlum oldu ki, heç bir saziş yox imiş, heç bir saziş imzaya hazır deyilmiş, amma nə oldu? İnsanların ürəyinə, bax, bu rejim və onun xidmətçiləri çox ayıb bir belə şübhə səptilər. Ona görə bilmirəm, onlar öz yerlərində utanmalıdırlar. Amma siz burada sizi tənqid edən daha çox Milli Şura, Azərbaycan Xalq Cəbhəsi Partiyasının üzvləridir. Onları mı hakimiyyətin əlində oynamaqda ittiham edirsiniz? Hər kəs getsin, araşdırsın kim kimə nə deyirdi. Kim kimə nə deyirdi və tarixi yaddaş heç kimdə qısa olmamalıdır. Mən bu saat başqa müzakirələr açmaq istəmirəm. Yaxşı, İlqar bəy, deyirsiniz ki, nəhəng bir qələbə qazandıq, elə o cür də şərh eləmişsiniz. Nə dəyişdi ki? İlham Əliyev yenə hakimiyyətdədir. Tənqidlər həmişə olub İlham Əliyevə qarşı. Hər şey bir anda mı dəyişir? Bir məhkəmə qərarı ilə İlqar Məmmədov prezident olur mu? Əvvəlcə, mən öz seçki haqqımı müdafiə elədim. Onda bu nəhəng yox olur, bir normal bir qərar. Nəhəng də ona görə ki, Avropa Şurasının tarixində heç vaxt belə bir qərar verilməyib. Ona görə nəhəng. Sualın ikinci hissəsinə cavab vermədiniz. Dostluqdan çıxartdınız, dövlətdən mükafat alanları. İlham Əliyevin əlindən deyək ki, mükafat almış şəxslər, bəli, mənim Facebook dostluğum da olmasın. Bunda nə problem var ki? Yox, sabah siz dövlət başçısı olanda da mı bu cür yanaşacaqsınız ki, keçmiş hakimiyyətlə əməkdaşlıq eləmişsiniz? Yaxud bugün bu komandada olanları ignore eləyəcəksiniz, bloklayacaqsınız? Bu komanda, bu hakimiyyətin, bu indiki hakimiyyətin orta və aşağı idarə etmə təbəqəsinin böyük bir hissəsi real partiyasına böyük rəğbət hissi var. Çünki onlar da istəmirlər, onlar yorulublar. Onlar istəməzlər ki, deməli, rüşvət içində batmış bataqlıq, rüşvət bataqlığı içində iş görsünlər, evə gedəndə ailəsinin gözünə baxsınlar, desinlər ki, mən halal pul qazanıb gətirmişəm evə. Və biz bu dəstəyə görə, bu diqqətə görə çox minnətdarıq həmin o vətəndaşlarımıza. Onlar da istəyir ki, bu dövlətin təbiəti dəyişsin, bu nəhayət ki, bir cümhuriyyət olsun. Demokratik bir quruluş olsun. Onlar da istəyirlər, hələlik gücləri bizə sadəcə simpatiyadan gəlir. Amma bu hakimiyyətin əlindən, bu hakimiyyətin məqsədlərinə, siyasi məqsədlərinə, natəmiz siyasi məqsədlərinə xidmət etdiklərinə görə mükafatlar alan adamlar da var. Onların təbii ki,
mənimlə dostluqda dövlətdən yox ha, İlham Əliyevin şəxsən özündən mükafatlar. Bax, bu cür fəaliyyətinə görə, bu cür fəaliyyətinə görə şəxsən İlham Əliyevin əlindən mükafat alan şəxslərlə mən açığı amma insan baxın, insan deyək ki, idmançıdırsa, insan sadəcə olaraq dövlət qulluqçusudursa və sadəcə dövlət qulluğunda gördüyü işinə görə mükafat alır, bu normal şeylərdir. Amma ki, sən deyək ki, sistemi ayaqda və həyatda saxlamaqdan ötürü fəaliyyətdəsən və buna görə İlham Əliyevdən mükafat alırsansa, xahiş edirəm məndən uzaqdır. Bu heç bir ayrı seçkilik deyil, mən öz haqqımdır. Kim istəyirəm, kimlə istəyirəm dostluq eləyirəm, kimlə istəyirəm dostluq eləmirəm. Dostluq etməmək, düşmənçilik eləmək demək deyil.